Nigar Bəşirova artıq ikinci tədris ilidir ki, Quba rayonundakı İbrahim Şahmərdanov adına Gəçrəş kənd tam orta məktəbində çalışır. Şagirdlərə tarix fənnindən dərs deyən gənc pedaqoq Bakı şəhərindəndir. Bakı Dövlət Universitetinin tarix fakültəsini bitirdikdən sonra pedaqoji fəaliyyətə Quba rayonunda başlayıb. O, doğma şəhərindən uzaqda müəllimlik etməsi ilə qürur duyur. Şəhər mühitində böyümüş bir insan olaraq istər-istəməz başqa bir mühitə, yeni bir mühitə, bizə tanış olmayan bir mühitə keçdikdə müəyyən qədər çətinliklərlə üzləşdim. Lakin düşünürəm ki, səbir və inamla istənilən çətinliyin öhdəsindən gəlmək mümkündür. Mənim üçün müəllimlik deyəndə ilk ağla gələn məsuliyyət deməkdir. Çünki biz müəllimlər, xüsusilə də gənc müəllimlər daha diqqətli olmalıyıq. Biz bugün cəmiyyətimizin ən əsas vacib kapitalı olan insanla işləyirik və heç bir səhvə yol verməməliyik. Gənc müəllim hər gün işə yeni ideya ilə başladığını, fərqli yanaşma sayəsində tədris etdiyi fənnin şagirdlər tərəfindən sevgi ilə qarşılandığını söylüyür. Nigar Bəşirova bütün bacarıq və istedadından istifadə edərək şagirdlərinə tarix fənnini sevdirməyi bacarıb. Nigar müəllim gəldikdən sonra biraz daha maraqlı olur tarix dərsi. Məsələn, tarix dərsində qruplarla iş olur, yarışmalar eləyirik. Tarix müəllimimiz diplomlar verir, medallar verir. Ayrıca slayt şovlar hazırlayırıq burada göstəririk müəllimlərə. Belə bir tapşırıqlarımız var. Dərsə yəni maraqlı keçir, daha maraqlı keçir dərslər. Qeyd edək ki, İbrahim Şahmərdanov adına Gəçrəş tam orta məktəbində 415 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 35 pedaqoq məşğul olur. Gəçrəş kəndində 600 yerlik müasir məktəb binası Heydər Əliyev fondunun yeniləşən Azərbaycana yeni məktəb proqramının ikinci mərhələsi çərçivəsində inşa olunub. Xanım Nağıyeva, İlxan Yusifli, Hümbət Məmmədov, Azərtac, Quba.